Azərbaycanın milli qəhrəmanı Məhəmməd Həsənov vəfat edib. İqaz Modernaza istinadən xəbər verir ki, milli qəhrəman noyabrın 9-unda Goranboy rayonunun Qızılhacılı qəsəbəsi ərazisində yol qəzası keçirib. Ağır xəsarət alan milli qəhrəman əvvəlcə Goranboy rayon mərkəzi xəstəxanasına, daha sonra Gəncə şəhər beynəlxalq xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilmişdi. Xatırladaq ki, Məhəmməd Həsənov batalyon komandiri və döyüşçü kimi 1992-1993-cü illərdə Goranboy rayonunun Ağzakənd bölgəsinin və keçmiş Ağdərə rayonunun erməni işğalçılarından azad olunmasında böyük rol oynayıb. Allah rəhmət eləsin.